Azərbaycanın xarici ölkələrdə ticarət nümayəndəlikləri fəaliyyətə başlayacaq. Bu barədə İqtisadiyyat Naziri Şahin Mustafayev açıqlama verib. Bildirib ki, bu nümayəndəliklər Azərbaycanın ticarət əlaqələrinin genişləndirilməsi ilə məşğul olacaqlar. Bu bir yenilikdir və ilk növbədə Çin, Ərəb Əmirlikləri və Rusiyada bu ticarət nümayəndələri təyin olunacaqlar. Bunlar səfirliyin əməkdaşları statusu əldə olunacaq bu nümayəndələr üçün və Azərbaycanın ixracının təşviqi baxımından bu institutun yaradılması xüsusi əhəmiyyət daşıyır. Şahin Mustafayev yerli sahibkarlar üçün maliyyə mənbələrinin şaxələndirilməsi istiqamətində işlər aparıldığını deyib. Bu məqsədlə ötən gün baş tutan Azərbaycan-Rusiya regionlararası forum çərçivəsində yerli sahibkarlarla Rusiyanın VTB Bank arasında işgüzar görüş keçirilib. Biz istəyirik ki, Rusiya və Azərbaycan arasındakı ticarət dövriyyəsini genişləndirək. Fəaliyyətimizi Rusiya şirkətinin Azərbaycanda həyata keçirdikləri layihələrin maliyyələşdirilməsinə, eyni zamanda Rusiyaya məhsul ixrac edən Azərbaycanlı sahibkarların dəstəklənməsinə yönəltmək niyyətindəyik. Qeyd edək ki, bank əsasən illik dövriyyəsi 20 milyon dollar olan kiçik və orta sahibkarlıq subyektlərini maliyyələşdirməyi planlaşdırır. Azərbaycan sahibkarları üçün investisiya kreditləri 5-7 il müddətinə veriləcək. Gülnar Əzizova, Fəridə Əşralova, Rüfət Ələkbərov, CBC.